Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Günəşli, gözəl bir yaz günündən hər birinizi salamlayıram. Qeyd etdiyim diyetamızı artıq inşallah sabahdan başlayaq. Bugün isə sizə market alışverişini çəkmək istədim. Yəni diyetada biz nələrdən istifadə edəcək, nələr olar, nələr olmaz. Bunları da marketdə göstərmək istədim ki, bəzi qidalar var, çünki onları... Yəni göstərməliyəm, belə deməkdən izah edə bilməyəcəm, bəzi qidalar var. Ona görə indi inşallah gedək marketə. Siz də əgər başlamaq istəyirsinizsə, alışverişinizi edərsiniz. Yəni lazım olanları alıb evdə saxlamağımız lazımdır ki, dietada artıq rahat olaq. Çünki hər istədiyimizi yeyə bilməyəcək, amma əsla ac da qalınmayacaq bu dietada. Yəni, tam arxayın ola bilərsiniz. İnşallah ac qalmadan, əziyyət çəkmədən, rahatçılıqla və yavaş-yavaş bütün artıq çəkilərinizdən qurtulacaqsınız. Gəldik. Daha əvvəl paylaşımlarımda dediyim kimi, bu dietamızın əsas meyvəsi yaşıl alma olacaq. Yəni, yaşıl almadan hər gün yeyə bilərsiniz bir ədəd olması şərti ilə. Çox ürəyiniz meyvə istəsə, yəni, arada ikisini də yeyə bilərsiniz. Mütləq yaşıl alma alırıq. Portakaldan da istifadə edəcək. Yəni, ürəyiniz meyvə istəyən zaman portakaldan da gündə birini yeyə bilərsiniz rahatlıqla. Banan, üzüm, bu kimi meyvələrdən mümkün qədər uzaq dururuq. Əgər mövsümündə olsaydıq, təbii ki, bol-bol xiyar pomidor istifadə edək deyərdim. Amma mövsümündə deyilik, ona görə xiyar pomidoru mən bu ərəfədə əsla istifadə etmirəm. Amma yəni siz yeyirsinizsə, yenə davam edə bilərsiniz. Bal qabaq, boranı, bundan çox gözəl şiriniyyat, desert reseptim var, inşallah paylaşacağım və salatlar var. Hamısını inşallah sizinlə qarşımızdakı günlərdə paylaşmağa çalışacağım. Çuğundur, mütləq alın, kələm, bunlardan çox ləzzətli detoks kimi olan bir borş paylaşacağım. Ağartı məhsullarına gəldik. Bol-bol qatıq, süt və kəsmikdən istifadə edəcək. Yəni, mən südü, kənd südü alıram və qatığı evdə özüm çalıram. Siz marketdən alsanız yağlılığına fikir verin. Yəni, çalışın. 2-dən də aşağı olsun yağlılığı. Mümkündürsə 1%-li daha yaxşı olar. Eləcə də kəsməyi, yəni çalışın, yağsız alın. Qatıqda isə yenə eyni şəkildə. Amma evdə siz də mənim kimi özünüz çalışsa, inşallah onu da izah edərəm. Yəni evdə yağlığını necə tənzimləmək lazımdır. Xama istifadə etmirik. Pendir, tam yağsız pendir tapsanız, yağsız pendir istifadə etmək olar. Təbii ki, yoğurt kimi qidalardan da uzaq dururuq. Xurmadan istifadə edə bilərsiniz. Ürəyiniz çox şirniyyat istədiyi zaman, yəni gündə 1 və ya 2 xurma çayla istifadə edə bilərsiniz. Çay təbii ki, yaşıl çay mütləq içmək lazımdır. Yəni qara çaydan çalışaq, uzaq duraq. Və belə quru meyvələrdən də çox az miqdarda istifadə etmək olar. Mən bugün heç nə almıram. Yəni, mən artıq öz alışverişimi etmişəm. Sadəcə sizə çəkmək üçün, göstərmək üçün gəldim. Mənim alışveriş taktikam da var. İnşallah onun haqqında da bir gün video çəkərəm. Yəni, mən yavaş-yavaş bütün alacaqlarımı artıq almışam. Yumurta. Diyetamızın əsas baş qəhrəmanı yumurtadır. Yəni, hər gün, gündə 2 ədəd yumurta istifadə edəcəyik mütləq.
Yəni bu çəki atmaq üçün çox faydalıdır. Təbii ki, kənd yumurtası olsa daha gözəl olar. Bu cür xlopiyalar var. Yəni bunlar da diyet tərzində istifadə edə bilərsiniz. Meyvələr də olur, amma indi burada sadədir. Bunlar çox ürəyiniz şirniyyat istədiyi zaman qatıq və ya südlə yeyə bilərsiniz. Çox gözəl şirniyyat istəyini öldürür. Yəni bunlardan mütləq alın evinizdə hazır saxlayın. Bunlar da diyetamızın yenə köməkçiləridir. Şirniyyat istəyi üçün gözəl, yəni bunlara peçenye deyək yəqin ki. Yəni çörək kimidir daha çox, amma şirindir. Yəni ürəyiniz şirniyyat istəyəndə yenə bunlardan istifadə edə bilərsiniz. Bunları çəkib göstərirəm ki, məhz bunlara görə gəldim. Yəni bunlardan alın, evinizdə saxlayın. Belə xilepçinin çörəkləri. Beləsi də var, gördüyünüz kimi. Yəni çörəksiz yemək yeməyənlər üçün çox yaxşı seçimdir bunlar. Alıb çörək əvəzi istifadə edə bilərsiniz. Və belə şəkər əvəz edici bundan da alıb saxlaya bilərsiniz. Çünki bəzi şirniyyatlarda, desertlərdə və kofedə lazım olacaq şəkərin əvəzinə. Bunun haqqında da ətraflı danışacağım, necə istifadə etmək lazımdır. Yəni şərt deyil, eminli bu firmanın olsun. Şəkər əvəz edici hansı olsa ala bilərsiniz. Belə konfetlər var, bunlardan da ala bilərsiniz. Düzdür, mən çox istifadə etməməyə çalışıram. Amma bunlar da yenə şirniyyat istəyini öldürmək üçün çox yaxşıdır. Bunlardan ala bilərsiniz. Diyet ərzində istifadə etməyə, amma yəni bunlar da təbii ki, istədiyiniz qədər yox. Həftədə 1-2 dəfə, maksimum 2 dəfə istifadə edərsiniz. Bu isə qara başaq, yəni bol-bol istifadə edəcəyik. Çox ləzzətli reseptlərim var. İnşallah hər birini sizinlə paylaşacağım. Mütləq qara başaq da alırıq. Və bu kaşalar, yəni bu vacib deyil, sadəcə mədəsində problem olanlar. Bundan bol-bol istifadə etməli olacaqsınız. Yəni, qirkulit kaşalardır. Bunlardan da alıb evdə saxlaya bilərsiniz. Lazım olacaq çünki. Yəni, mən istifadə edirəm. Zeytun. Mütləq istifadə etmək lazımdır. Belə konserva balıqlar da istifadə edə bilərsiniz. Üzü çox məsləhət görməməklə bərabər. Yəni, yenə çəkirəm ki, çünki diyetada yiyəcəklərimiz biraz məhdud ola bilər. O zaman yəni bunlardan da istifadə edə bilərsiniz. Amma ümumiyyətlə, balığın hər növü qızartmamaq şərti ilə diyetamız üçün çox faydalıdır. Nəinki diyeta, sağlamlığımız üçün isə çox vacibdir balıq istifadə etmək təbii ki. Yəni ona görə mümkün qədər balıqdan da istifadə edərik. Kürkələmi, bundan da istifadə edə bilərik. Ümumiyyətlə, dediyim kimi, tərəvəzin hər birindən istifadə etmək olar və istifadə edəcəyik. Toyuq əti istifadə edəcək bol-bol. Mümkün qədər yəni ətdən istifadə etmək lazımdır. Çünki proteindir. Protein isə yağların əriməsinə və əzələlərin yaranmasına kömək edir. Köbələklərlə də çox gözəl reseptlər var. Salat və yeməklər var. İnşallah paylaşacağım.
Yəqin ki, maraqlıdır kolbasa səsqa istifadə etmək olarmı? Mən ümumiyyətlə dieta üçün yox, çalışıram kolbasa səsqa istifadə etməməyə. Amma siz yəni gündəlik həyatda istifadə edirsinizsə, dietada da çətin olmamaq üçün yəni az miqdarda yağsız istifadə edə bilərsiniz. Bu qədər dəyərli izləyicilərim, videonun sonuna gəldik artıq. Gördüyünüz kimi bu çəkdiklərim sizin üçün idi. Yəni başlamaq istəyənlər üçün hazırlıq videosudur. İnşallah siz də tədarikinizi görün və dietamıza başlayaq. Hər kəs üçün xeyri uğurlu olsun, bol bol mənfilər.